10 yaşdan kiçik uşaqları olan valideynlərə bir neçə məsləhət vermək istəyirik. Belə ki, bizim ən böyük vəzifəmiz bizim İslamı uşaqlarımıza öyrətməyimizdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm insanlara dini öyrədərkən, bunu yaşından asılı olmayaraq hər kəsə edirdi. Ancaq gəlin Allah Teala'nın Quranda İslamı öyrənən uşaqlar barəsində nə dediyinə baxaq. Əslində, çox az yerdə Allah uşaqların öyrənməsi, uşaqların məsləhət alması haqqında danışır. Ancaq bunların hər birində uşaqların valideynlərindən öyrəndiklərini bildirir. Nə vaxt ki, Allah Quranda uşaqların hidayət əldə etməsi haqqında danışırsa, bunun əsas vəsiləsinin valideynlər olduğunu bildirir. Və valideynlərin də içində bu həmişə atadır. Çünki ana həmişə uşaqların yanındadır. Anaya uşağın yanında olması üçün, ona qayğı göstərməsi üçün və məsləhət verməsi üçün əlavə iş görməsi lazım deyil. Analara nə cür ana olması üçün təlim vermək lazım deyil. Çünki bu, onlarda təbii bir şeydir. Allah bunu onların fitrətinə yerləşdirib. Ancaq atalar çox fərqlidirlər. Biz əsl ata olmaq üçün təlimdən keçməliyik. Yəni, bu, bizə təbii olaraq gəlmir. Bir qadın ana olarkən, onun hissləri, emosiyaları hər halı dərhal dəyişir. Atalarda isə 3-4 gün keçir, dostu deyir ki, eşitdim uşağın olub. Hə, hələ məni vurmayıb. Yəni, atalar bu şeyləri dərhal hiss etmirlər. Çünki atalıq hissi bizim üçün təbii deyil. Biz onu qurmalıyıq, onun üzərində işləməliyik. Belə ki, Allah Loğman aleyhissalamı xatırladır. O, övladına vaxt ayırır, doğru imkanı tapır və sonra oğluna məsləhətlər verir. Biz Yaqub aleyhissalamı da oğulları ilə danışarkən görürük. Ey oğullarım, həqiqətən Allah bu dini sizin üçün seçmişdir, deyir. Biz İbrahim aleyhissalamı da oğullarına eyni ifadəni deyərkən görürük. Bu, olduqca gözəldir. Çünki bu, bizə deyir ki, ata təkcə oğluna özünü tərbiyə etməkdən bəhs etmir, həmçinin necə ata olmağı öyrədir. Bununla biz uşaqlarımıza bir gün necə yaxşı ata olmağı öyrətməliyik. Çünki İbrahim İshaqı öyrətdi və İshaq da Yaqubu öyrətdi. Və Quran nə deyir bu barədə? İbrahim və Yaqub, yəni baba və nəvəsi tamamilə eyni şeyi söyləmişdilər. Onlar bunu eyni vaxtda mı dedilər? Xeyr, onlar bunu bir-birindən iki nəsil aralıqda demişdilər. İbrahim aleyhissalam İsmail və İshaqa deyirdi. Yaqub aleyhissalam isə öz 11 oğluna deyirdi. Amma onlar tamamilə eyni şeyi söyləmişdilər. İbrahim də, Yaqub da bunu oğullarına vəsiyyət etdilər. Ey oğullarım, həqiqətən Allah bu dini sizin üçün seçmişdir. Bu necə gözəl izah edilib Quranda, elə deyilmi? Allah deyir ki, baba və nəvəsi tamamilə eyni məsləhəti vermişdilər. Niyə? Çünki tərbiyə keçmişdir. Sadəcə necə yaxşı oğul olmaq barədə deyil, bir gün necə yaxşı ata olmaq olar tərbiyəsi. Necə yaxşı ata olmaq? Bu, tərbiyənin bir növüdür. Başqa sözlə, biz uşaqlarımıza hətta onlar ata olanda da tərbiyə verməliyik. Hətta onlar qocalanda belə biz onlara uşaqları necə böyütmək haqqında məsləhətlər verməliyik. Və bizdən bunu görməlidirlər. Bir çox valideynlər təhqiramı sözlərdən istifadə edirlər, kobud və sərt olurlar. Onlar uşaqlarının üstünə çığırırlar, onları təhqir edirlər, onları alçaldırlar və s. yanlış hərəkətlər edirlər. Beləcə o uşaqlar da böyüyəndə və onların da uşaqları olanda deyirlər ki, mən atamdan fərqli olacam, mən atam kimi olmayacam, mən övladlarımı sevəcəm, elə olacam, belə eləyəcəm. Və axırda eyni ilə öz atalarımız kimi oluruq, xoşumuza gəlsə də, gəlməsə də. Bu və ya başqa şəkildə atalarımıza bənzəyirik. Lakin burada öyrəndiyimiz indiki və sonrakı nəsillərin gücüdür. İbrahim aleyhissalamın uşaqlarının keyfiyyəti Yaqubun uşaqları ilə eyni idimi? Xeyr. İbrahim aleyhissalamın uşaqları İsmail və İshaq idi. Onlara salam olsun. Bəs Yaqub aleyhissalamın uşaqları kimlər idi? Yusuf aleyhissalam, Bünyamin və digərləri. Eyni keyfiyyətdə idilərmi? Xeyr. Məsləhət tamamilə eyni idi. Bəs nəticə necə oldu? Allah bizə nə deyir, nəyi öyrədir burada? Allah deyir ki, sənin asan və ya çətin uşaqlarının olmasının fərqi yoxdur. Sən yenə də öz işini görməlisən. Valideynliyin bəzi cəhətləri heç vaxt dəyişməz. Sən öz uşağına dinini, İslamı öyrətməlisən. Bu səndən gəlməlidir. Bu din alimlərdən gəlməyəcək sənin övladına. Ona dini hansısa müəllimin öyrədəcəyinə də ümid bağlama. Bunu ən gözəl şəkildə sən etməlisən. İslamın toxumlarını sən səpməlisən onun qəlbinə. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.